Qeyd edim ki, Olimpiya oyunlarının birinci mükafatı sayılacaq 2003-cü ildə keçirilmiş Taylandda dünya çempionatına qalib olub. Yarı final qarşılaşmasında qeyd etdiyim kimi Ramil Əliyev 14-5 hesabı ilə böyük üstünlüklə Kamran Mehdiyevi məğlub etdi. Vətən Hüseynli isə 8-2 hesabı ilə Malik Məmmədzadədən üstün oldu. Hazırda bu iki boksçu finalda üz-üzə gəlirlər. Bir çox mütəxəssislər Ramil Əliyevin döyüş üslubuna diqqət yetirməyə məsləhət görürlər. Çünki yarım finalda da bu idmançı həqiqətən çox yaxşı təsir bağışlamışdı. Azərbaycan çempionatında bu boxçunun qalib gələ biləcəyini etimad edənlər çoxdur. Və baxa görə indi Vətən Hüseynli də hər halda sıradan adı bir rəqib deyil. İnitlərdən və gənclərdən ibarət milli komandamızın niyyətində bir sıra uğurlara imza atdı və hazırda bu boxçu böyülər arasında Azərbaycan çempionatında final görüşündə Ramil Əliyevlə döyüşür. İlk raundu izləyirik biz bu qarşılaşmada. Hələ ki, boxçulardan heç birinin dəqiq zərbəsi qeyd alınmayıb. Bir daha mən final görüşlərinin nəticələrini sizə xatırlatmaq istərdim. 49 kq çəki dərəcəsində Elvin Məmişzadə Salman Əlizadəni 7-5 hesab ilə məğlub etdi. 52 kq çəki dərəcəsində finalda Şaban Şahbələngovla İlkin Ağayev üzə gəldi və bir xal fərqlə İlkin Ağayev 5-4 hesab ilə Şahbələngovdan üstün oldu. 56 kq-da Rəhim Nəcəfov 5-3 hesab ilə Elnur Əliyev məğlub etdi. 60 kq çəki dərəcəsində final görüşündə İbətullah Cəliyev 2-0 hesab ilə Elvin Sayev məğlub etdi. ...64 kg çəki dərəcəsində Tamerlan Abdullayev 8-3 hesabı ilə Nurlan Məmmədov üzərində qələbə qazanaraq Azərbaycan çempionatının qalibi oldu. 69 kg çəki dərəcəsində finalda Emil Məhərrəmovla Sadiq Eynullayev üzə gəldi. 3-cü raundda hesab 9-3 Eynullayevə xeyrin olarkən Məhərrəmov zədələndi və qələbə Eynullayevə verildi. 75 kg çəki dərəcəsində final görüşündə Raib Bəylərov 3-1 hesabı ilə Murad Ağamalıyevə məğlub etdi və hazırda biz 81 kg çəki dərəcəsində final görüşünü izləyirik. Ramil Əliyevlə Vətən Hüseynli ringdə üzə gəlirlər və hesab hazırda 2-0 Vətən Hüseynlinə xeyrinə idi. Daha bir dəqiq zərbəsi qeyd alınır bu boxçunun və hesab artıq 3-0 Vətən Hüseynlinə xeyrinə olur. İlk round gedir və 3-0 hesabı ilə Vətən Hüseynli öndədir. Belə ilk dəfə birinci raundu yekunlaşır və hesab 3-0 Vətən Hüseynlinin xeyrinədir. Az öncə siz yenə də yaxın plandan Ağası Məmmədovu gördünüz. Həqiqətən də həmin dövrdə Azərbaycan boksunda bir qızıl nəsil yetişmişdi. Rövşən Hüseynov, Ağası Məmmədov, Fuad Aslanov, Fuqar Ələkbərov, Şahin İmranov kimi boksçularımız. Ən mötəbər yarışlardan vətənə medallarla dönərdilər. Əli İsmailovu qeyd edə bilərik biz bundan başqa. Olimpiya oyunlarından dünya və Avropa çempionatlarında boxçularımız ön sıralarda yer alırdılar. Lakin daha sonra milli komandada müəyyən nəsil dəyişmə prosesi getdi və artıq əmin böyük uğurları əldə etmiş veteran boxçular öz karyeralarını başa vurulan onların yerinə yetişməkdə olan gənc nəsil isə hələ ki etimadı istənilən səviyyədə doğrultmur və bu səbəbdən də böyük yaşlarda Azərbaycan boksçuları hələ ki əvvəlki illərdə olduğu kimi uğurla çıxış etmirlər, amma müəyyən vaxtdan sonra artıq bu yenitmələr və gənclər yəqin ki bu boşluğu doldurmağa çalışacaqlar və biz 2012-ci il London Olimpiya oyunlarında yenidən Azərbaycan boksçularının uğurlu çıxışlarını izləyə biləcək. Hesab 4-0 oldu. Vətən Hüseynlinin daha bir dəqiq zərbəsi qeyd alınır. Ümumiyyətlə, Ramil Əliyevin döyüş stilinə diqqət yetirdikdə bu boksçu açıq tərzdə döyüşməyə üstünlüyü verir və bu isə müasir boksda bir o qədər də yol verilən hal deyil. Çünki rəqib imkan düşən kimi, rəqib çox yaxşı qapanır və imkan düşən kimi Ramil Əliyevə dəqiq zərbələr vurur. Bunun nəticəsidir ki, hazırda
hesap. Sıfır ve temsiline firne de. Ramin Əliyev kimi boksçular bu cür anlarda yalnız məni gəl bir halda qələbə qazana bilərlər ki, rəqibi nokauta sala bilsələr, yalnız bu halda onlar qalib gələ bilərlər. Ancaq digər halda isə mən inanmıram ki, Ramin Əliyev bundan sonra Vətən Hüseyni ilə görüşdə xala hesabını aradan qaldırsın. Çünki artıq ikinci round gedir və 0-4 hesabı ilə o rəqibini uduzur. Ringa kimi Elnur Məmmətli Ramin Əliyev məşqçisini ringin kənarından uzaqlaşdırdı. Belə ki, uca səslə replika ilə görüşün gedişinə mani olurdu və bu halda hakimlərin ixtiyarı var ki, məşqçisini ringin kənarından uzaqlaşdırsan. Hazırda hesab 4-0 Vətən Hüseynlinin xeyrinədir o. Final görüşündə Ramin Əliyev ilə üzə gəlir. İkinci raundu yekunlaşır. Hesab 4-0 Vətən Hüseynlinin xeyrinədir. İkinci raundda da 4 xal fərqlə bu boksçu rəqibini məğlub edir. Və yaxın plandan görürsünüz, Ramil Əliyevin burnu qanlayıb və indi referi Elnur Məmmətli ona yaxınlaşır və ola bilsin ki, yox, görüşün davam etdirilməsindən çox güman ki, icazə verəcək. Ramil Əliyevin burnu qanasa da hər halda o döyüşü davam etdirmək iqtidarındadır və bunu hakimə bildirdi və yenidən görüş davam etdirilir. 4-0 hesabı ilə bu qarşılaşmada Vətən Hüseyn ilə öndədir. Rəqibin üzərinə gedir, ən basın olursa olsun ona dəqiq zərbələrlə təsir göstərməyə çalışır. Çünki 0-4 hesabı ilə uduzur o vurğun. Vətən Hüseynliyə 5-ci dəqiq zərbəsi artıq Vətən Hüseynlinin qeydə alınır. Bu boxçu yəqin ki, qələbəni əldən verməyəcək və 5-0 hesabı ilə hazırda Vətən Hüseynli öndədir. Artıq 3-cü round başa çatmaz olur və hesab 5-0 Vətən Hüseynlinin xeyrinədir. Yenidən səhv etməmsə Ramil Əliyevin bəli zədə alıb, üzü qanayıb və yəqin ki, görüş dayandırarsa ola bilsin ki, referi bu görüşün davam etdirilməsinə icazə vermədi. Çünki Ramil Əliyevin zədəsi var, yox, hər halda Ramil Əliyev sonradakı döyüşmə əzmində olduğunu söyləyib.
6-cı dəqiqə zərbəsi də qeydə alındı Vətən Hüseynlə və artıq əminlikdə də var ki, bu boksçu Azərbaycan çempionatının qalibi olacaq. Final görüşündə Ramil Əliyevi 7-0 hesabı ilə artıq məğlub edir. 7-ci dəqiqə zərbədə verildi ona, 7-ci xalda verildi və Vətən Hüseynlə 81 kq çəki dərəcəsində amudan gücü olduğunu sübut etməyə niyyətindədir və buna artıq nail olur. O, Ramil Əliyevi 7-0 hesabı ilə hazırda məğlub edir. Başa çatır 7-0 hesabı ilə bu döyüşdə Vətən Hüseynli qalib gəlir. Bakı boksçusu paytaxt idmançısı, Rabitə İdman Cəmiyyəti nümayəndəsi və Vətən Hüseynli Ramil Əliyev üzərində qələbə qazanaraq 2010-cu il Azərbaycan çempionatının qalibi olur. Ramil Əliyev isə gümüş mükafatla kifayətlənməli olacaq. Bu çəki dərəcəsində 81 kq-da Kamran Mehdiyev və Malik Məmmədzadə isə Azərbaycan çempionatının bürüncü medallar ilə təltif olunacaqlar. Vətən Hüseynli qalib gəlir. Bakı Vətən Hüseynli qələbə qazandı.